tikanları əz, keç. Hər nə qədər batsa da qanına. Dünənləri əz, keç. Varlığına hopan, dodağından deyil, yarandan öpən, səni sən deyə sevən birinin ruhuna sarıl. Sular da susar, pıçıldaşmaz ləpə-ləpə ilə. Elə yaralar var ki, dostum, keçməz sığalınan, keçməz öpməklə. Sular da susar, suallar kimi. Şirin sözü, kəs, keç. Həqiqət acılardadır. Vurana nə var axı? Ağrı yarası açılandadır. Az keç pərdələri, səni daha görən olmasın. Aşıq olma bir də. Ürəyində ölən olmasın. Az keç xatirələrdən, ətirlərdən yaz, keç. Sətir-sətir unut dostum, qafiyə tək ağlına gələn olmasın. Qapa gözlərini, qapan dünyaya. Hər gün bir kərpiç qopan dünyaya özünü daş etmə. Dərdini yaş etmə gözlərində. Ağrına gülən olmasın. Sus, keç.